O İbad Hüseynovun çox böyük xidmətidir millətimiz qarşısında. O zaman elə bir terrorçuları, yəni bunlar adi insanlar deyildilər, adi erməni deyildi vuruşan. Bunlar çox peşəkar qatillər idi, peşəkar terrorçular idi və belə bir cinayətkarın, terrorçunun məhv edilməsi bu çox böyük xidmətdir. Yəni onun digər o böyük xidmətləri var, o çox böyük xidmətləri olan bir kəşfiyyatçıdır və Azərbaycanın belə deyək, fəxri tıxarı olan bir insandır. Onun döyüşlərdə göstərdiyi o qədər böyük xidmətlər var ki, sadalamaqla bitməz, amma təkcə bu detal kifayətdir ki, onun adı, onun adını həmişə insanımız, millətimiz hörmətlə yad eləsinlər və belə deyək, onu həmişə üstün tutsunlar, ona həmişə böyük hörmət nümayiş elətdirsinlər. Sevdirin, öyrədin, azadlıq qadın. Səni bu dünyaya yetirən qadın. Dillər əzbərinə çevrilib adın. Qəhrəman xalqımın, qəhrəman oğlu. Şərəfsən, şöhrətsən, qüdrətsən İbad. Qarabağ uğrunda çəkilsin bu ad. Biz çöktü düşməndə istədim dad. Qəhrəman xalqımın, qəhrəman olur. Sevinçsən bizə, bayrağı sən yüksəl, taxçıdır düzə. Gələbə sevinci, nur salsın üzə. Qəhrəman xalqımın, qəhrəman oğlu. Şərəfsən, şöhrətsən, qüdrətsən İbad. Qarabağ uğrunda çəkilsin bu ad. Biz köktü düşməndə istədi. Mən də istədim dar.
şərəfsən, şöhrətsən, qüdrətsən, İvad. Qarabağ uğrunda çəkilsin bu ad. Diz çökdü düşmən də, istədi imdad. Qəhrəman xalqımın, qəhrəman oğlu